Euzubillahi minash-shaytanir-racim. Bismillahirrahmanirrahim. O sizə ölü heyvanı, qanı, donuz ətini və Allahdan başqası üçün kəsiləni haram etmişdir. Hər kəs harama meyl etmədən Həddi aşmadan bunlardan yeməyə məcbur olarsa bu ona günah hesab edilməz. Həqiqətən Allah bağışlayandır. Səndən hayz barəsində soruşurlar. Dey ki bu əziyyət verici bir haldır. Hayz vaxtı qadınlarla yaxınlıq etməkdən uzaq ol. Və pak olmayınca onlarla yaxınlıq etməyin. Onlar təmizləndikdən sonra isə Allahın sizə buyurduğu yerdən onlara yaxınlaşın. Şübhəsiz ki, Allah tövbə edənləri də sevir, pak olanları da. Analar öz övladlarını tam 2 il əmizdirsinlər. Bu emizdirməni tamamlamaq istəyənlər üçündür. Anaların yeməyi və geyimi şəriyyətə müvafiq qaydada uşağın atasının üzərinə düşür. Heç kəs qüvvəsiz çatdığından artıq yüklənməz. Nə anaya öz övladına görə, nə də ataya öz övladına görə zərər verilməməlidir. Bu vəzifə eyniylə varisin üzərinə düşür. Əgər ata və ana özlərinin razılığı və məsləhəti ilə uşağı süddən kəsmək istəsələr, ikisinə də heç bir günah sayılmaz. Əgər siz uşaqlarınızı süd anasına əmizdirmək istəyirsinizsə və süd haqqını müvafiq qayda üzrə ödəsəniz, sizə Heç bir günah olmaz. Allahdan qorxun və bilin ki, Allah sizin nə etdiklərinizi görür. Ey iman gətirənlər, əhdlərinizi yerinə yetirin. Haram edildiyi sizə bildiriləcək heyvanlar və ihramda olarkən ovladığınız ov istisna olmaqla Digər heyvanlar sizə halal edildi. Həqiqətən Allah istədiyi hökmü verir. Leş, qan, tonuzəti, Allahdan başqasının adı ilə kəsilmiş, boğulmuş, döyülüb öldürülmüş, hündür bir yerdən yıxılıb qəbərmiş, buynuzlanıb öldürülmüş Yırtıcı heyvan tərəfindən parçalanıb yeyilmiş, ölməmiş kəsdikləriniz istisnadır. Dik qoyulmuş daşlar üzərində kəsilmiş heyvanlar və fal oxları ilə qismət axtarmağınız sizə haram edildi. Bunlar günahdır. Bu gün kəfirlər sizi dininizdən döndərməkdən əllərini üzdülər. Onlardan qorxmayın. Məndən qorxun. Bu gün dininizi sizin üçün kamil etdim. Sizə olan nemətimi tamamladım və bir din olaraq sizin üçün İslamı bəyənib seçdim. Hər kəs günaha meyl etmirək, aclıq üzündən haram olanlardan istifadə etməyə məcbur olarsa, bilsin ki, Allah bağışlayandır. Rəhimlidir. Səndən olaraq nəyin halal edildiyini soruşurlar. Dey ki, təmiz nemətlər və Allahın sizə öyrətdiyindən öyrədib əhəlləşdirdiyiniz yırtıcı heyvanların ovladıqları sizə halal edildi. Onların sizin üçün tutub gətirdiklərindən yeyin və o va göndərərkən onların üzərində Allahın adını çəkil. Allahdan qorxun. Şübhəsiz ki, Allah tez haqqı hesab çəkəndir. Bu gün pak nemətlər sizə halal edildi. Kitab verilənlərin yeməkləri sizə halal, sizin yeməkləriniz də onlara halaldır. İsmetli mömin qadınlar da sizdən əvvəl kitab verilənlərin ismetli qadınları da namuslu olub zinakarlıq etməmək və aşına saxlamamaq şərti ilə mehrlərini verdiyiniz təqdirdə sizə halaldır. İmanı inkar edənin əməlləri boşa çıxar və o axirətdə ziyana uğrayanlardan olar. Həm sizin, həm də səfərdə olanların faydalanması üçün dəniz oğlu və onun yemək sizə halal edildi. İhramda olduğunuz müddətdə isə quruda ov etmək sizə haram edildi. Hüzuruna toplanacağınız Allahdan qorxun. Əgər Allahın ayələrinə inanırsınızsa Üstündə onun adı çəkilmiş, Bismillah deyilib kəsilmiş heyvanlardan yeyin. Allah məcburiyyət qarşısında yiyəcəyiniz şeylər istisna olmaqla, haram buyurulanları təfərruatı ilə sizə bildirdiyi halda, üstündə onun adı çəkilənlərdən nə üçün yeməyisiniz? Şübhəsiz ki, çoxları elimsiz olduqları üçün öz istəklərinə uyub insanları doğru yoldan azdırırlar. Həqiqətən, sənin Rəbbin həddi aşanları daha yaxşı tanıyır. Üstündə Allahın adı çəkilməmiş, Bismillah deyilib kəsilməmiş heyvanlardan yeməyin. Çünki bu günahdır. Həqiqətən şeytanlar öz dostlarına sizinlə mübahisə etmək üçün batil əqidələr təlqin edirlər. Əgər onlara itayət etsəniz, sözsüz ki siz də müşriklərdən olarsınız. Üstündə yük daşılan və yük daşınmayan malqaranı da yaradan odur. Allahın sizə verdiyi ruzulardan yeyin. Şeytanın izi ilə getməyin. Şübhəsiz ki, o sizin açıq-aşkar düşməninizdir. Dey ki, mənə gələn vəhlər çərçivəsində ölü heyvan, axar qan, murdar sayılan donuz əti və Allahdan başqasının adı ilə kəsilmiş murdar heyvanlardan başqa, hər hansı bir şəxsin yediği yeməklər çərçivəsində Haram buyurulan bir şey görmürəm. Hər kəs harama meyl etmədən və həddi aşmadan bunlardan yeməyə məcbur olarsa ona günah gəlməz. Şübhəsiz ki, Allah bağışlayandır, rəhimlidir. Yehudilərə dırnaqlı heyvanların hamısını haram etdik. İnək və qoyunun bel sütunlarına və ya bağırsaqlarına yapışan yaxud sümüyələrə qarışan yağlar istisna olmaqla onların pilərini də haram etdik. Bu həddi aşdıqlarına görə onlara verdiyimiz cəzadır. Şübhəsiz ki, biz doğru danışanlarıq. O sizə ancaq ölü heyvanı, qanı, donuz ətini və Allahdan başqası üçün kəsilən heyvanı haram etmişdir. Hər kəs harama meyl etmədən və həddi aşmadan bunlardan yeməyə məcbur olarsa, ona günah gəlməz. Həqiqətən Allah bağışlayandır, rəhimlidir. Həqiqətən o saat haqqında ilm yalnız Allahdadır. Yağışı O yağdırır. Və batinlərdə olanı o bilir. Heç kəs sabah nə qazanacağını bilə bilməz. Heç kəs harada öləcəyini də bilməz. Allah isə şübhəsiz ki, biləndir. Xabərdardır. Əgər biz onu yad bir dildə Quran etsəydik, Onlar deyirdilər: "Nə üçün onun ayələri müfəssəl izah edilməmişdir?" Ya dil və ərəb peyğəmbər? Peki, o iman gətirənlərə doğru yol göstəricisi və şəfadır. İman gətirməyənlərin isə qulaqlarında tıxac vardır. Onlar ona qarşı kördülər. Onlar sanki uzaq bir yerdən çağırılırlar.